Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Ötən gün Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Şuşaya səfəri artıq Ermənistan rəsmilərinin canını qorxu salıb. Kanalımıza dəstək olmaq üçün xəbəri bəyənib kanala abunə olub və bildirişləri aktiv etməniz xahiş olunur. Belə ki, Ermənistanın birinci Prezidenti Levon Ter Petrosyan bildirib ki, dünya ölkələri Qarabağı Azərbaycan ərazisi hesab edir. Sabiq dövlət başçısı bu barədə Ermənistanın ictimai televiziyasının efirində deyib. Bu məsələdə Ermənistanın müttəfiqi yoxdur və heç vaxt olmayıb. İndi vəziyyət daha da çətindir. Bizim heç nəyimiz yoxdur, Ermənistanın həlledici səsi yoxdur, deyə Levon Ter Petrosyan vurğulayıb. O, ikinci prezident Robert Koçaryanın yeni müharibə bəyanatını təhlükəli hesab edir. Bu problemlərə gətirib çıxara bilər. İndi orada Azərbaycan qoşunları var, bu yalnız müharibə halında mümkündür. Yəni, Robert Koçaryan yeni müharibə vədini verir. Bütün dünya Qarabağı Azərbaycanın hissəsi hesab edir. O yalnız ərazisini bərpa etdi. Heç kim Azərbaycan ittiham etmədi. Bu dünyanın qanunu belədir. Bizi Dağlıq Qarabağın Azərbaycanın hissəsi olması ilə razılaşmağa məcbur edəcəklər. Artıq heç nə bizdən asılı deyil. Hər şey bitdi. Levon Ter Petrosyan qeyd edib. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.